Salam əziz şagirdlər, bugün sizlerle toplu 2'den Lexical Test bölmesinden sinonim testlerinin izahına bakacağım. Söz ehtiyatı ile bağlı bir mövzudur. 9'un buraxılış imtihanında təxminən 2 sual, 11'in buraxılış imtihanında isə minimum 1 sual. Məhz Lexical Test, yəni Lexik testler bölmesinden düşür. Başlayaq, əvvəldə sinonimlər gəlir. Deməli, devoted sözün sinonimini götürməli, devoted sözünün yaxın mənalı sözü götürməli. Devoted sadiq deməkdir. Sadiq sözünün yaxın mənalı söz isə burada faithful sözüdür, sadiq deməkdir. Greedy xəsis, cruel qəddar, upset pərt dilxor məyus, attentive isə diqqətli, heç bir uyğun deyil, faithful sadiq. İkinci sualda to influence, təsir eləmək, lend borc vermək, invite dəvət eləmək, improve, inkişaf elətdirmək, invent, ixtira eləmək, heç bir uyğun gəlmədi, to affect, təsir eləmək, B variantı. Üçüncü sualda fair sözünə sinonim istəyir. Fair isə düzgün, ədalətli, dürüst deməkdir. O da yalnız honest, C variantı. Digər sözlər isə impolite, nəzakətsiz, dishonest, vicdansız, cruel, qəddar, şay isə utancaq, uyğun gəlmir. Dördüncü də high, yüksək sözünə sinonim istəyir. High, yüksək, tall, sinonim istəyirsə, bəli, tall da yüksək, D variantı. Beşinci sualda to be, olmaq, to become, olmaq, B variantı. Altıncı sualda beautiful, gözəl, nice, gözəl, B variantı. 7-ci sualda present, hədiyə. Burada da yalnız gift sözü düz gəlir, hədiyə, D variantı. 8-ci sualda come back, qayıtmaq. Leave, tərk eləmək. Visit, baş çəkmək. Take, götürmək. Stay, qalmaq. Heç bir uyğun gəlmədi. Y variantı return, qayıtmaq. 9-cu sualda take place, baş vermək. Happen, baş vermək, B variantı. Onun və to be over isə bitmək deməkdir. Testlərdə yer gəldikcə nisbətən fərqli çətin sözlərin də tərcüməsini deyəcəm. Onun sual immediately, dərhal, right now, dərhal, soon, tezliklə, yet, hələ də, later, sonra, already, artıq, heç bir uyğun gəlmir. Immediately sözünün sinonimi right now və at once sözləridir. 11-ci sualda to wear, geyinmək, bunlardan hansı sinonimdir, to put on, geyinmək, to do, etmək, to repair, təmin eləmək, take off, soyunmaq, make isə düzəltmək, heç biri düz gəlmir. 12-də to be cross, cross sözü sifət kimi acıqlı, əsəbi deməkdir. Burada da to be cross-a uyğun gələn söz to be angry, əsəbi A variantı. 13-də hate, nifrət eləmək. Sinonimi nə olacaq? Dislike, xoşlamamaq. Respect, hörmət eləmək. Like, xoşlamaq. To be fond of, xoşlamaq. To know, bilmək. Heç bir uyğun gəlmədi. 14-cü sualda at the beginning of March. Martın əvvəlində, burada da son tezliklə, at the end, son, middle, ortaya. Early in, at the beginning of March. Early in March. Hər ikisi martın əvvəlində deməkdir, D variantı. 15-də trust, etibar eləmək, inanmaq, believe, etibar eləmək, A variantı. 16-da opposite, X, we stop opposite a high house with large windows. Biz büyük pəncərələri olan yüksək binanın, evin X tərəfində dayandıq, yəni üzbəyüzündə dayandıq. Opposite sözün sinonimi də nə olacaq? In front of. Yəni, X deyirsə, deməli, qarşı tərəf nəzərdə tutulur. In front of da qarşı deməkdir, ona görə də Y variantı. 17. To be late, gecikmək. Biz qatara gecikdik dünən. Qatara gecikdiksə, yəni qatar çıxıb getdi. Deməli, we missed the train. Qatarı buraxdıq, B variantı. 18-ci sual, by plane, təyyarə ilə, təyyarədə hava ilə getdiyinə görə, by air, hava ilə, D variantı. 19-cu sualda, contract, nə deməkdir,
ne demeli kontrakt sözü. Kontrakt əlaqə demək olduğuna görə, müqavilə daha doğrusu demək olduğuna görə, burada da müqavilə sözü əlaqə kontaktdır, bu relation sözü ola bilərdi, amma kontrakt müqavilə olduğuna görə, burada da müqavilə agreement, yəni razılıq, müqavilə yaxın mənalı sözlərdir, B variantı. 20-də clever, ağıllı, intelligent, ağıllı, A variantı. Digər sözlərin də tərcüməsinə baxaq. Silly, axmaq, resolute, qətiyyətli, hardworking, çalışqan, careless, diqqətsiz, heç bir uyğun gəlmir, intelligent. 21-ci sualda diligent, çalışqan, hardworking, çalışqan, B variantı. Obedient sözü burada. İtaatkar deməkdir, pozitiv bilirik, pozitiv, lazy, tənbəl, clever, ağıllı, uyğun gəlmir. 22-ci sual famous, məşhur deməkdir, məşhur sözün sinonimi isə well-known, popular, prominent, outstanding, belə sinonimlər var, burada da well-known, C variantı. 23-də learn, öyrənmək, study, öyrənmək, B variantı. 24-də incorrect, səhv, wrong, səhv, C variant. Correct və right doğru deməkdir, düz gəlmirlər, useful, faydalı, uyğun gəlmir, necessary, vacib, uyğun gəlmir. 25-də make up one's mind, yəni qərara gəlmək, deməli decide sözü, B variant. Digər sözləri də tərcümə edeyim sizin üçün, fail, kəsilmək, uğursuzluğa düzgər olmaq, refuse, rədd eləmək, offer, təklif eləmək, wish isə arzulamaq, heç bir uyğun gəlmir. 26-da different, fərqli, various, fərqli, A variantı. Digər sözlər isə funny, gülməli, similar, oxşar, same, eyni, indifferent, laqeyd, uyğun gəlmir. 24-da went on, yəni go on sözün keçmişidir. Go on davam eləmək, yəni continue, D variantı. 26-da happen, baş vermək, take place, keçmişdə took place, baş vermək. Burada startla begin-i bilirsiniz, yəqin ki, başlamaq, fail, fall sözün keçmişidir, düşmək, disappeared isə disappear sözün keçmişidir, yox olmaq. 29-cu sualda went up, go up sözün sinonimidir, go up, qalxmaq, rose, rise sözün keçmişidir, qalxmaq, Y variant. Raise ilə səhv salmayın, raise qaldırmaqdır. Rise sözün keçmişi olan rose isə qalxmaq, ona görə də Y variantı. 30-cu sualda stand up, qalxmaq. Yenə rise, qalxmaq. Dediyim kimi raise qaldırmaqdır, lift qaldırmaqdır, onlar sinonim deyil. Stand up, qalxmaq, rise, qalxmaq. 31-ci sualda notice, görmək. Burada da görmək, sinin keçmişi olan so, Y variantı. 32-də quiet, sakit. Bu sözlərdən hansı sakitdir? Silent, sakit. Quick, cəld, slow, yavaş, sure, əmin, patient isə səbirlə deməkdir. 33-də hardship, çətinlik. Difficulties, çətinlik, Y variantı. 34-də quickly, sürətli, fast, sürətli. Loudly, uzadan, angrily, əsəbi, slowly, yavaş, much isə çox uyğun gəlmir. 31-də contemporary, müasir, modern, müasir. Old, qoca, qədim, yaşlı, native, yerli, ancient, qədim, outstanding isə məşhur deməkdir. 36-da to post, göndərmək, to send, göndərmək, D variantı. 37-də to be fond of, xoşlamaq, yəni to like, xoşlamaq, disapprove isə bəyənməmək deməkdir. 38-də immediately, dərhal, at once, dərhal, B variantı. 39 rahat sualdır, to end, bitmək, to be over, bitmək. Məsələn, game over falan bəlkə oyun oynayanda da görmüşsünüz. Take place isə baş verməkdir, düz gəlmir. 40-cı sualda, contest, yarış, competition, yarış, performance, tamaşa, discussion, müzakirə, meeting, iclas, play isə əsər, dram, piyes uyğun gəlmir. 41-də performance, tamaşa, play, tamaşa, Y variantı.
Poem, şeir, story, hikayə, tale, novel, sörkəsdə sirk deməkdir, düz gəlmir. 42-ci sualda to be exported, ixrac edilmək. Çoxlu məhsullar bu il ixrac edilib. İxrac edilibsə, deməli göndərilib də, yəni import, ixal eləməkdir, export, ixrac eləmək. İxrac eləmək eləyirsənsə, deməli to be sold. Satırsan da, sell sözünün məhsul növdə işlənmiş versiyası sell variantı. 43-də allow, icazə vermək, permit, icazə vermək. Digər sözlərdə make, düzəlmək, məcbur eləmək, order, sifariş vermək, promise, söz vermək, expect, ümid eləmək, düz gəlmir. 44-cü sualda personal, şəxsi, private, şəxsi. Valuable, dəyərli, old, köhnə, new, yeni, impersonal isə şəxsi olmayan. 45-də surround, əhatə eləmək. In circle, əhatə eləmək, A variant. Ətək hücum eləmək, kəpçə işğal eləmək, destroy, dağıtmaq, demonstrate, işğal eləmək, düz gəlmək. 46-da powerful, güclü, influential, təsirli, güclü, Y variant. Tiny isə babbalaca deməkdir. 47-də miss the train, qatarı buraxmaq, yəni qaçırmaq, çata bilməmək, deməli B variantı, couldn't catch. Onlar qatar buraxdılar, demək çata bilmədilər, tuta bilmədilər. Get off-sə düşmək deməkdir nəqliyyat vasitəsindən, qatardan. Get on, minmək, catch tutmaq, could catch tutmaq uyğun gəlmir. 48-də offer təklif eləmək, suggest təklif eləmək, Y variantı. 49-da take care of qayğısına qalmaq, look after qayğısına qalmaq, B. Dedə look at, baxmaq, take interest, maraqlanmaq, look for, axtarmaq, take place, baş vermək, heç bir uyğun gəlmir. 50-də cruel, qəddar, hard working, çalışqan düz gəlmir, fair, ədalətli düz gəlmir, noble, alicənab düz gəlmir, sincere, səmimi düz gəlmir, deməli D variantı, unkind, mehriban olmayan, deməli qəddar D. 51-də artist, deməli, rəssam, painter, rəssam, A variantı. Digər sözlərdən dentist, diş həkimi, potter, dulusçu, architect, memar, producer, producer və yaxud istehsalçı, müxtəlif mənaları var, düz gəlmir, deməli, artist, painter. 52-də to fire sözünün keçmişidir, fired, fail kimi işlənib, ateş açmaq, shoot, shot, shot. Shoot sözünün iki oyuna yazılan, shoot sözünün keçmiş zamanıdır, shot, ateş açmaq, B. Digər sözlərdən beat vurmaq, fail, fallen keçmişidir, yıxılmaq, düşmək, shout, qışqırmaq, fight, fought, dalaşmaq, uyğun gəlmək, deməli, B. 53-də to receive, almaq, qəbul eləmək, to get, almaq, D variant. Bu sualda çox vaxt şagirdlər to buy verirlər. To buy sözü pulla almaqdır. Yəni, pul verib nəyisə almaqdır. Receive-in sinonimi isə pulla almaq yox. Get, əldə eləmək mənasında olan get olur. Pack isə qablaşdırmaqdır. Düz gəlmir. 54-də freedom, azadlıq, liberty, azadlıq. S. Digər sözlərə baxaq. Invasion, işğal. Defense, müdafiə. Attack, hücum. Occupation isə işğal. Düz gəlmir. 55-ci sualda. Conversation, söhbət, talk, söhbət, A variantı. 56-da to be eager, çox istəmək, can atmaq, arzulamaq, deməli wish, say. 57-də to mend, təmir eləmək, damage, zərər vurmaq olmaz, to break, sındırmaq olmaz, pick up, yığmaq olmaz, decorate, bəzəmək olmaz, to repair, təmir eləmək, ye. 58-də to trouble, narahat eləmək. To disturb, narahat eləmək, A. Calm, fail kimi sakitləşdirmək, make fun of, əyləndirmək, amaze, heyrətləndirmək, amuse, əyləndirmək olmaz. 59-da intolerable, dözülməz, unbearable, dözülməz, S. Digər sözlərdən impossible, qeyri mümkün, not advisable, məsləhətli olmayan, pleasant, xoş, worse, dəyərli, düz gəlmir. 60-da difficult, çətin, hard, çətin, 61-də fair, ədalətli, doğru, düzgün, dürüst, honest, dürüst, D. 62-də famous, məşhur, well-known, məşhur, A.
63-də surprise, təəccüblənmək, astonish, təəccübləndirmək, tobi ilə işlənir. Tobi surprise, tobi astonish sinonimdir. Joyful isə sevinmək də düz gəlmir. 64-də to look after, qayğısına qalmaq, look through, nəzərdən keçirmək, wait for, gözləmək, look for, axtarmaq, to be fond of, istəmək düz gəlmir, take care of, qayğısına qalmaq. Prominent, məşhur, outstanding, məşhur, de. Modest, təvazökar, unknown, naməlum, noble, alicənab, affectionate isə çox mehriban, sevən, sevgisini göstərən düz gəlmir. 66-cı sualda dal sıxıcı, boring sıxıcı A variantı. Uninteresting də həmçinin dal və boring sözlərinin sinonimi ola bilər. 67-də lucky, xoşbəxt, happy, xoşbəxt. Digər sözlərə baxaq, rude, kobud, noble, alicənab, careful, diqqətli, pleasant, xoş, düz gəlmiş. 68-də occupy, işğal eləmək. Invade, işğal eləmək, B variant. Free, azad eləmək, düz gəlmir bu sözlər. Enrich, zənginləşdirmək, surround, əhatə eləmək, bound, sərhəd, o heç biri düz gəlmir, yalnız A variant. Yox, işğal eləmək, B variant, invaded. 69-da enormous, nəhəng, huge, nəhəng. Digər sözlərə baxaq, hungry, az, greedy, xəsis, weak, zəif, wounded, yaralı, düz gəlmir. 77-də də sinonimlər, connect, əlaqə yaratmaq, separate, ayırmaq, əksinə bunlar antonimdir. Refuse, rədd eləmək, agree, razılaşmaq, antonimdir. Raise, qaldırmaq, lift, qaldırmaq, C variant. Lose, itirmək, find, tapmaq olmaz. To follow, izləmək, arxasında getmək, lead, rəhbərliyə eləmək düz gəlmir. 71-də abyss, kök, şişma, stout, kök, şişma, Y variant. 72-də yaxın mənalı sözü spoil, körlamaq, dəmik, körlamaq, A variant. Digər sözlərə baxaq, accept, qəbul eləmək, display göstərmək düz gəlmir. Introduce, təqdim eləmək, close, bağlamaq düz gəlmir. Shut, bağlamaq, risk, azad eləmək düz gəlmir. Reveal, aşkar eləmək, wrap, örtmək düz gəlmir, A. 73-də də yaxın mənalı sözlər, lose, itirmək, try, cəhd eləmək olmaz. Wish, arzulamaq, desire, arzulamaq, aha, B variantı. Show, göstərmək, watch, baxmaq olmaz. Betray, xəyanət eləmək, impose. Impose mənaları çoxdur, təyin eləmək mənası var. Amma betray mənası yoxdur, xəyanət eləmək mənası yoxdur. Negotiate, danışıqlar aparmaq, hope, ümid eləmək düz gəlmir. B variantı elə, ikisi də arzulamaq. 74-də yəni yaxın mənalı, excited, həyəcanlı, calm, sakit olmaq olmaz. Profitable, beneficial, ikisi də dəyərli, faydalı, sevariyan. Yədə gigantic, tiny, nəhəng, balaca, antonimli, sincere, səmimi, root, köbut, düz gəlmir. Free, azad, occupied, işğal olunmuş, düz gəlmir. 75-ci sualda preserve, qorumaq sözünə sinonim istəyir. Burada da qorumaq sözünün sinonimi, protect, müdafiə eləmək, B variant. Digər sözlərdən damage, zərər vurmaq, destroy, dağıtmaq, restore, bərpa eləmək, inhabit, məskunlaşmaq, heç biri düz gəlmir. 76-cı sualda yaxın mənalı sözlə, close, yaxın, close in meaning, mənaca yaxın, fearless, qorxusuz və bir də courageous, cəsarətli, 1-3. Digər sözlərə baxaq, merciless, rəhimsiz, cowardly, qorxaq, faithful, sadiq, bunlar heç bir sinonim deyil, 1 və 3. 77-də sacred medal, deməli necə medal, sacred medal, the sacred medal, yəni müqəddəs medal. Burada da müqəddəs sözünə görə hansı uyğun gəlir? Useless, faydasız, worthless, dəyərsiz, gold, qızıl, valuable, dəyərli, holy, müqəddəs, C variant. Healthy, varlı, deməli strong. Healthy, sağlam, strong. Wealthy, varlı, rich. Wise, ağıllı, clever, B variant. Burada da heç əvvəlki testlərdə olmayan sözlərimiz foolish axmaq deməkdir, sensitive
Həssas deməkdir. Digər sözlər asan sözlərdir. 79. Adopt, accept, qəbul eləmək sinonimdirlər. Broaden, expand, genişləndirmək sinonimdirlər. Admire, heyran olmaq, refuse, rədd eləmək əlaqəsi yoxdur. Contribute, dəstək olmaq, fight, döyüşmək əlaqəsi yoxdur. 80-ci sualda improve, inkişaf elətdirmək, decrease, azaltmaq əlaqəsi yoxdur, sinonim deyirlər. Spread, circulate, yayılmaq olar. Claim, demand, iddia eləmək olar 2-3-S. 4-də isə ruin, körlamaq, construct, dikmək, əksinə bunlar antonimdirlər. 81-ci sualda issue, matter, iş məsələ olar. Foe, düşmən, friend, dost, düz gəlmir, antonimdir, bizə sinonim deyir. Treasure, xəzinə, prosibut alınmır. Attempt, cəhd, effort, cəhd, 1-4-2. 82-də entertain, əyləndirmək, amuse, əyləndirmək olar. Dedicate, həsr eləmək, devote, həsr eləmək olar, 1-4. 2-də escape, qaçmaq, canlı qurtarmaq, əpiyə meydana çıxmaq olmaq, prohibit, qadağan eləmək, allow, icazə vermək, düz gəlmir, 1-4-də. 83-də marvelous, splendid, möhtəşəm doğrudur. Tolerant, səbirli, patient, səbirli doğrudur, 1-2. Üstünə magnificent, möhtəşəm, adırlı, adi, sadə, bunlar əksinə antonimdir. 4-də isə smooth, hamar, rough, kələk ötürü, çobud, olmaz, 1-2-S. 84-də də choose the words, closing meaning, mənaca yaxın sözlər, proclaim, elan eləmək, announce, elan eləmək. 1-5 B variant. 85-ci sualda yaxın mənalı sözlər. Desperate, ümitsiz. Hopeless, ümitsiz. 1-5-C. Digər sözlərdən pleasant, xoş. Prominent, məşhur. Sensitive, həssas, düz gəlmir. 86-ya keçməzdən öncə, 84-də səhv etmirəmsə, deyəsən bütün sözlərin tərcüməsini demədim. Hold, dayandırmaq idi, criticize, tənqid eləmək idi, distribute isə bölüşmək idi. Ona görə də burada uyğun gələn variantlar ancaq proclaim eləməklə, announce elan eləmək 1-5. 86-cı sual, attach, əlavə eləmək, yapışdırmaq, birləşdirmək, fasten, birləşdirmək, de. Associate, əlaqələndirmək, confirm, təsdiqləmək, conclude, nəticə çıxartmaq, adapt, uyğunlaşdırmaq yox. I've attached an application to the brochure. Mən ərizəni broşura yapışdırdım sənin üçün, yəni əlavə elədim də, fasten. 87-də obstacle, maniyə, barrier, maniyə, B variantı. Digər sözlərdən advantage, üstünlük, achievement, maliyyət, benefit, fayda, xeyir, grant isə grant, yardım. 88-də proclaim, elan eləmək, declare, elan eləmək, yeah. Appreciate, qiymətləndirmək, heed, hide sözün keçmişini gizlətmək, confirm, təsdiqləmək, reject, rədd eləmək olmaz. 89-da ban, qadağan eləmək, prohibit, qadağan eləmək. Appreciate, qiymətləndirmək olmaz, allow, icazə vermək olmaz, proclaim, elan eləmək alınmır, accept, qəbul eləmək alınmır, ban, prohibit, qadağan eləmək. 90-da entertain, amuse, əyləndirmək, use, utilize, istifadə eləmək, 1-2. 3-də exist, mövcud olmaq, predict, öncədən görmək, prognoz eləmək, düz gəlmir, evolve, non-fleet-əki qətiyyən uyğun gəlmir. 91-də request, ask, xayiş eləmək, reply, respond, cavab vermək, düzdür, 1-2, retain, qorumaq, reward, mükafatlandırmaq, ruin, körlamaq, reflect, əks elətdirmək, satisfy, qani olmaq, disappoint isə məyus eləmək, düz gəlmir, qani etmək, məyus eləmək, ruhdan salmaq, bildirmə uyğun gəlmir, ona görə də 1-2. Və sonuncu, 92-ci sualımız. Ban, qadağan eləmək, prohibit, qadağan eləmək olar. Take place, baş vermək, echo, baş vermək, 1-4. Görə digər variantlar niyə uyğun gəlmədi? Exist, mövcud olmaq, disappear, yox olmaq. Involve, daxil eləmək, forget, unutmaq. Decline, rədd eləmək, inherit, varis olmaq,
Biraz almaq düz gəlmədi. Ona görə də 1-4 D variantı.